بسم الله الرحمن الرحيم وبه نستعين إنه خير ناصر ومعين وصلى الله على سيدنا محمد وأهل بيته الطاهرين ولعنة الله على أعدائهم أعداء الله إلى لقاء الله أما بعد اللهم وفقنا لما تحب وترضى اللهم لطف عنايتنا Demək olar, böyük bir fasilədən sonra yenədən siz əzizlərin xidmətindəyik. Allahın lütfi ilə inşallah hovuza dərslərin təzədən həm sosial şəbəkələrdə, həm internet sistemində yayılması üçün əlimizdən gələni inşallah eləyək. Və bu işdə siz əzizlərin dualarını da arzulayırıq. İnşallah dualarınızdan bu müvəffəqiyyətin əsək qərar verməyin. Biz inşallah bütün həm vaxtımızın azlığından, həm bəzi məhdudiyyətlərə görə Allahın lütfi ilə fəqət hələlik iki dərs, bir bu məntiq dərsi, bir də sərf dərsini inşallah təzədən çəkilişlə əvvəlindən Allahın lütfi ilə ta axırına qədər inşallah gedəcək bu dəfəmizdə. Məntiq elminin kitab olaraq əgər sizlər tapsaz, məsləhət bilərdim, həm haşiyəni əvəz eləyir, həm məntiqi müzəffərə əvəz eləyəcək bir kitab və daha doğrusu onlardan da daha əkməl və kamil olan bir kitab Məhmud Müntəzəri Müqəddəmin yazdığı Məntiq 2 kitabını əgər tapsanız fars dilindədir. O kitab həm haşiyəni əvəz eləyir, həm məntiqi müzəffərə əvəz eləyir, həm oradakı bəzi üçün bunun kitabın özündə də yəqinən nöqsanlar var. Üçün bəşərin əli deyibsə, bəşər nöqsanlıdırsə yazdıqlarında da müəyyən qədər xəfif, yadcəli nöqsanlar olur. Amma onlardakı nöqsanları da bu kitab tam şəkildə Allahın lütfi ilə əlindən gəldiyi miqdarca tamamlayır. Və o iki kitabdan da kifayətdir. Hər kəs məntiq elmini elə bizlərin nəzəriyyəcə budur ki, bu kitabdan öyrənsə, kifayət eləyər o hovzədə olmuş o iki kitabıdan və həmin o kitabı özləri belə mütaliə eləyə bilərlər rahatçılıqla. Bizim birinci bəhsimiz nədir? Birinci bəhsimiz budur ki, məntiq elmi ilə tanışdıq. Məntiq elmi nədir? Məntiq elminin tərifi nədir? Bir tanışdıq verəsin bizim üçün. Məntiq elminin hər tərifdə məntiq elminin neçə dənə xüsusiyyətə malik olmasını, hər hansı bir elmi biz tərif eləyirdik də, onun hansı xüsusiyyətlərə malik olmasını işarə vurulur tərifdə. O cümlədə də məntiq elmində də. Məntiq elmində diqqətə alınacaq əsas məsələ bu neçə dənə xüsusiyyətdir. Onlardan biri bundan ibarətdir ki, məntiq elmi köməkçi, vasitəçi bir elmdir. Əsas elmlərdən sayılmır məntiq elmi. Biz məlum, indi onun bəhsini eləyəcək. Birinci xüsusiyyəti budur ki, məntiq elmi köməkçi və vasitəçi, vasitədir başqa elmlərə yələnmək üçün. Köməkdir başqa elmlərə tam qavramaq üçün. Biz məlum olur ki, əsli elmdən sayılmır. Bunu indi bəhsini birazdan eləyəcək. İkinci xüsusiyyəti bundan ibarətdir ki, məntiq elmi ümumi qaydalardan bəhs edən elmdir. Yəni, cüz'iyyətlə məntiq elminin işi yoxdur. Fəqət ümumi qaydalardan bəhs edən elmdir. Üçüncü və onun əsas ümdə xüsusiyyəti nədən ibarətdir? İnsanın zehnini xətalardan qurusun. Yəni, zehni, düşüncəni, zehni və düşüncəni və təfəkkürün insanın xətalardan, səhvlərdən və nöqsanlardan qurusun.
Pəs bu üç dənə xüsusiyyətə malik olan elmə məntiq elmi deyilir. Birinci budur ki, ilk öncə məlum oldu bizə, bu elm köməkçi elmdir, vasitəçi elmdir. İkinci bizə məlum oldu, ümumi qaydalardan bəhs eləyəcək. Üçüncü budur ki, bunun işi və bizə bunun verəcəyi ərmağan insanın zehninin, təfəkkürü və düşüncəsinin xətalardan, səhvlərdən və nöqsanlardan qorumaqdan ibarətdir. Elmlər öz-özlüklərində neçə hissəyə bölünüblər? Bir bölgəyə görə elmlər ya köməkçi elmlər, ya əsli elmdirlər. Köməkçi elm nəyə deyilir, əsli elm nəyə deyilir? Köməkçi elm budur ki, bu elm yazılanda, bu elm qələmə alınanda başqa elmlərə yiyələnmək üçün bu elm köməkçilik rolunu ifadə edir. Və illə öz-özlüyündə bu xüsusi bir elm sayılmır. Xüsusi bir elm sayılmır. Məntiq elmi də eynə bunlarda. Məntiq elmi öz-özlüyündə xüsusi bir elm sayılmır. Amma nədir? Başqa elmlərə yiyələnmək üçün nədir? İnsana lazım olan köməkçi elmlərdən sayılır. İkinci nədir? Məsələn, köməkçi elmlərdən biri də buydu ki, ədəbiyyat. Məsələn, ədəbiyyat elmi əsas elmlərdən deyil. Ədəbiyyata malik olmaqla insan köməkçi elmdir ki, başqa elmlərə insan yiyələnsin. İkinci bölgə, əsas elmlər nədir? Əsas elmlər budur ki, bunlar öz-özlüyündə xüsusi bir insan həyatıdır, mühüm rolu oynayır və əsas elmdir və insanın, necə deyərlər, o ki, məlumatlar, elm özü məlumatlardan ibarətdir. Elm özü məlumat. O məlumatlar insanın həyatı üçün bir yeniliklər ələ getirir. Bir yeniliklər ələ getirir öz-özlüyündə. Amma məntiq elmi yenilik ələ getirmir. Yeniliklərin düzgün ələ gəlməsində köməkçilik rolu oynayır. Ona görə biz buna köməkçi elm dedik, əsas elmlərdən saymalıq. Məsələn, əsas elmlərdən hansıdır? Fizika elmi öz-özlüyündə əsas bir elmdir. Kimya elmi öz-özlüyündə bir əsas elmdir. Və başqa elmləri də misal çəkmək olar. Dini elmlərdən də gəldikdə kəlam elmi, əqidədən bəhs edən elm, kəlam elmi özü əsas bir elmdir. Bəs indi biz diqqət elə, məntiq elmi həm kimya üçün, həm fizika üçün, həm riyaziyyat üçün, həm təbabət tibb elmi üçün, həm dini elmlərdən kəlam elmi üçün, həm fəlsəfə elmi üçün, həm üsul elmi üçün, həm fiqh elmi üçün köməkçilik rolunu ifadə edən elmlərdən sayılır. Biz hətta bunu deyək ki, biz gəlir, bu nəinki elmlərdə üçün köməkçilik rolunu ifadə edir, bəlkə əslən insanın həyatda düşünmə tərzinə, lazımdır ki, insan hər hansı bir elmi sahəyə yiyələnmək üçün məntiq elminə müraciət eləsin. Hətta heç bir yəni elmi sahəyə yiyələnmək fikrində və iqtidarında insan olmasa, bu məntiq elmi adəcə istər fərdi həyatında, istər ictimai həyatında, ailə həyatında və qeyrisində insanın düzgün düşüncə tərzinə sahib olması üçün böyük bir köməkliyi var. Bu lazımdır ki, hətta bunun üçün bir elmə də sahib olunsun. Bəs bizə məlum oldu ki, məntiq elmi əsas elm deyil. Yəni, bizə əsas bir həll edici bir şey vermir. Bizdə olan məlumatları düzgün tərtibləmək və düzgün onlardan nəticə almağı öyrədən elmdir. Yəni, bizdə olan məlumatlar əsasında. Və elmi ikinci bir bölgədə veriblər, elmləri bölüblər. Biri budur ki, bunlara deyərlər, tosifi, bir də dəsturi. Xub, tosifi nədir, dəsturi nədir?
Dəstur budur ki, yəni qaydalar, insanlara qaydalar verən elmdir. Özü yeni qaydalar icad edir. O elm özü yeni qaydalar icad edir və insana düzgün, məsələn, o qaydalara görə həyatında həyat yaşama tərzini öyrədir. Məsələn, psixologiya, sosiologiya və s. Amma məntiq elmini bu bölgələrdə qatıblar tusufi elmlərə. Dəsturdur. Yəni, qayda, qanun vermir insana. Düzdür, bu ümumi dedik qaydalardan bəhs edir. Amma bu tusufi bir şeydir. Tusufi nədir? Yəni, aləmdə bir həqiqət var, bir vaqiyyət var. Bu, onu bizə vəsf eləyir. Onu bizə olduğu kimi göstərən elmdir. Yəni, yeni bir ixtiradır bu. Məntiq elmində yeni bir ixtira deyilən bir şey yoxdur. Olmuş bir şeyləri olduğu kimi bizə çatdıra biləcək elm məntiqdir. Amma başqa bir elm mümkündür ki, bu məlumatlardan istifadə edib yeni bir insan öz həyatının inkişafı üçün yeni bir ixtiralar eləsin. Fizika, kimya, bunlar biri. Amma tövsifi elm budur ki, yox, ixtirazat yoxdur burada. Burada fəqət olmuşun, olmuş vaqiyyətin, həqiqətin olduğu kimi insana təhvil verilməsidir. Məlum oldu. Bu siyahıda da məntiq elmini tusifi elmlər siyahısına nədir? Qatırlar. Yaxşı. Bəs biz buradan bildik ki, məntiq elmi köməkçi elmdir. İki, bunun əsas xüsusiyyətlərindən biri nədir? Ümumi qaydalar. Ümumi qaydalar dedikdə bu xüsusiyyəti özünə hansı xüsusiyyətləri özü üçün alır, özünün zimninə alır. Diqqət eləsək, məntiq elmi əqli elmlərdəndir. Yəni, əqillə bağlı elmlərdəndir. Fəs məlum olur, əqillə bağlı elmlərdəndirsə, fəqət əqli qanunlardan və qaydaların, yəni ümumi əqli qanunlar və qaydaları özündə cəm eləyən, özünün zibninə alan bir elmdir. Yaxşı, indi diqqət edin. Bunun bəzi başqa elmlərdən bəs nə hansı xüsusiyyət ayrılacaq? Biri budur ki, əqlidir. Bəs əqli elm olduğunu görə bu elmdə ümumi qaydalarında istisna deyilən bir şey yoxdur. Biz bu elmi ki öyrənəcəyik, buradakı ümumi qaydalar, qanunlar öyrənəcəyik. Bəs buradakı qanunlar hələ külliyyət təşkil eləyəcək, ümumilik təşkil eləyəcək və burada heç bir şey istisna olmayacaq. Çün üsul elmində də, fiqhdə də gələcəkdir, bunu biz inşallah öyrənəcəyik. Əqli elmlərdə istisna deyilən bir şey yoxdur. Amma qeyri-əqli bir elmlər ki, etibari elmlərdir ki, insanlar tərəfindən o elmlər ələ gəlib. Düzdür, indi deyəcəksə, məntiq elmi de insan tərəfindən ələ gəlib. Düzdür. Amma biz dedik, burada yenilik bir şey ələ gəlməyib. Olmuş bir şey olduğu kimi bizə göstərən bir elmdir. Məlum oldu. Yəni, əqlimizdəki olanlarla bizlər indi deyəcəkdə məchulu məluma çevirəcək bu elmin vasitəsilə. Bəs bu elm, məntiq elmi, ümumi qaydalar ki, biz bunda öyrənəcəyik, bunda gərək ümumi qaydalarda da bir iki xüsusiyyəti var. Bir əqli olmalıdır bu, yəni qeyri-əqli, məsələn, misal çəkirəm, qeyri-əqlilərdə nədir? Məsələn, ərəb ədəbiyyatında, bizdə sərf elmində və yaxud nəhv elmində, bunlar hamısı etibari elmlərdir. Yəni, insanlar tərəfindən bu qaydalar qonub. Bu qaydaların bir həqiqəti yoxdur. Bir aləmdə vaqiyyəti yoxdur. Məsələn, misal çəkirəm nəhvdə. Fail gərək rəf halında olsun. Bunun bir vaqiyyəti yoxdur. Bunu ərəb dilçi alimləri öz aralarında qərarlaşdırırlar ki, biz belə eləyik. Fail harda gördükse onu rəf halında oxuyaq. Məf'ulu harda gördükse nəsb halında oxuyaq. Amma bunun həqiqətdə belədir, bir vaqiyyəti var. Yox, bunun bir vaqiyyəti yoxdur. Bəs bunda mümkündür istisnalar olsun. Ona görə məsələn nəhv elmində görəcəksiniz ki, adi halda, normal halda, ixtiyari halında hökm bu cürdür, istirar halında mümkündür bu cür olsun.
Amma məntiq elmində belə bir şeyimiz yoxdur bizim. Məntiq elmi bizə düzgün düşüncə tərzində ümumi qaydalar ki, onların özündə əqlidir və istisnaları yoxdur. Niyə yoxdur? Çünki vaqiyyətdə bir həqiqətləri ondan bəhs edən elmdir ki, o həqiqətləri və vaqiyyətləri olduğu kimi bizə göstərən elmdir. Sonraki məsələlərdə biri də bundan ibarətdir ki, bu elm ki, biz dedik ki, vaqiyyəti fəqət bizə göstərir, o da bundan ibarətdir ki, əgər diqqət eləsək, məsələn, məntiqdə bizə bir qayda verir məntiq elmi. O da bundan ibarətdir ki, bir şeyi tərif eləmək istəyiriksə, bir şeylə tanış olmaq istəyiriksə, bu həmin şey, yəni bir şey istəyiriksə tərif eləyik məntiq elmində. Gərək o tərif etdiklərimiz tərif etdiyimizdən daha aydın olmalıdır bizə. Daha bizim üçün açıq və aydın olmalıdır. Ona görə deyərlər ki, müərrif, müərrəfdən daha aydın olmalıdır. Niyə? Müərrif nədir? Müərrif nədir, müərrəf nədir? Müərrəf budur ki, biz indi buna deyək, məçhul. Müərrəf yəni məçhul. Məçhul bir şey ki, məsələn, biz məntiq elmi haqqında məlumatlar var idi bizdə. Biz indi istəyirdik, məsələn, bu dərsdə o elmlə əlaqədə biz özümüzdəki məlumatları dəqiqləşdirək. Dəqiq bir məlumat halına salaq. Xoq, onda neyini? Məntiq elmi bizim üçün, hələ də bizim üçün tam dəqiqləşdirməmişiksə, məçhul olur. Ki, gələcək elmi müərrəfi olur. Yəni, tanınmış, tanınacaq bir şey olur bizim üçün. Amma ərif nədir? O şeylər ki, tanıtdırılandır, tanıtdırandır bizə. Məsələn, yəni o əvvəlcədə bizdə olan məlumatlar toplusudur. Zehnimizdə, ağlımızda, təfəkkürümüzdə bizim olan yığılmış məlumatlar. Məlumatlar. Biz bu məlumatlarla biz istəyirik ki, bizə məçhul olan bir şey məlum olsun. Bu məlumatlar öz-özlüyündə məlum olmaq cəhətindən bizim üçün bizlər bəzi zaman bəzi elmlərə, məsələn, süst yanaşmağımızın səbəbi budur. Biz elə bilirik ki, həmin elmləri anlamışıq, amma sonra özümüz də müraciət elədikdə, ya məsələn, onu bir mübahisə elədikdə, başqa bir, məsələn, bir nəfərdən, görürük ki, bizdə nöqsanlar var, amma biz hələ bilirdik, bilirik bu elmi, dəqiq başa düşmüşük. Biz ona yəqinimiz çatmışdık, yəqinə çatmışdık, bu elmi biz dəqiq başa düşmüşdük. Amma sonra mübahisə elədikdə bir nəfərlə görürük ki, o nöqsanlarımız var. Bu nöqsanlar hardadır? O müərriflər ki var, o məlumatlar ki var, onların bizə məlum olma cəhətində problemlər olub. Biz elə bilmişik ki, onlar da bizə məlum halındadır, bir məlum olunmuş məlumatdır. Amma yox, özlərində bəzi xüsusiyyətdə elə bizim məçhul, yəni bizim onlara nisbətdə bizim üçün onlar məçhul halda qalıb. Amma biz onun fərqində olmamışıq. Məsələn, ona görə biz həmin məlumatları toplamışıq ki, bir qeyri-məlum bir şey, məçhul bir şey özümüz üçün məlum eləyək, toplamışıq. Halbuki topladığımız məlumatların içində bəzi məçhul fikirlər var idi, xüsusiyyətlər var idi ki, bizə məçhul idi o xüsusiyyətlər. Onların diqqəti almamışdıq, fərqinə varmamışdıq. İndi biz həmin məlumatlarla topluyuruq, sonra da o dəqiqləşmiş məlumat bizim ürəyimizə yatmır. Özümüz də vicdanə bunu hiss edirik. Səbəbini axtaranda nə olur? Görürük problem həmin o məlum dediyimiz bir şeyin əslində bəzi xüsusiyyətlərə bizə məçhul olub və düzgün
o məlumatları tərtib eləməmişik. Halbuki ondan daha məlum bir məlumat olmalı idi, biz də onu axtarıb tapmalı idi bu tərtib prosesi üçün, onu biz getirməmişik. Məlum, bəs demək, bizdə bu indiki bir qayda ki, məntiq elmində dedik. İndi bir balca bunun ətrafında qısaca danışdıq. Biz məsələn qayda dedik ki, məntiq elminin qaydalarından biri budur ki, o məçhul olan bir şey istəyiriksə tərif eləyək, ona yetişək, onu dəqiqləşdirək, onun barəsində məlumatlarımızı. O bizə məlum olan məlumatlarımız dəqiq olmalıdır və daha aydın olmalıdır və heç bir orada məçhul xüsusiyyət qalmamalıdır. Kitab biz bu məçhul üçün tərtiblədiyimiz məlumatda bunu bizim üçün dəqiqləşdirsin, aydınlaşdırsın. Yaxşı, bu qayda yeni bir qaydadır. İnsanlar özlərindən tapıblar. Xeyr, bu normal bir şeydir, adi bir şeydir ki, yəni bir həqiqətdir. Fəqət əqlimiz, bizim əqlimiz düşünərək o həqiqəti tapıb. Yeni bir şey ixtira eləmir. İxtira budur ki, olmayan bir şey vücuda getirilər. Olmayan bir şey deyil. Bu fəqət bu məlumat bizdə yox idi. Biz düşünməklə, məntiqi düşüncə ilə o məlumatı, o həqiqəti, vaqiyyəti tapdıq və öz, həmin məlumatı ələ getirdik öz zihnimizə. Və burada ona görə deyərlər ki, əql burada kəşf rolunu oynayır. Nə ki, hakim rolunu oynayır, hökmədən rolunu oynamır burada. Bunlar hamısı geniş bəhslər. Bunun üçün əgər imkan olsaydı bəzi qardaşlar müqəddimətən də bəzi məntiq müqəddimatını oxusalar daha yaxşı olardı. İndi sual bundan ibarətdir ki, bizlər məntiq elmini öyrəndik. Aya, məntiq elmini bilmək, məntiq elminin qaydalarına yiyələnmək ki, dedik, əqlidir, heç bir istisna yoxdur, həqiqət olduğun kimi ələ gəlməsidir, vaqiyyətin. Yaxşı, biz ələ getirdik, aya, bizlər bunları bilməyimiz, bu qanunlara yiyələnməyimiz, bu kifayət edir biz məntiqi bir insan olmaq. Cavabıdır, xeyr. Məntiq elmi zehni xətalardan qoruyandır. Gərək məntiq elmindəki öyrəndiyimiz qayda qanunları, ümumi qayda qanunları bizlər zehnimizdə gedəcək o məlumatların dəqiqləşdirmə prosesində dəqiq tərtiblə düzək və orada bir məharətimizi göstərək. Yoxsa elm olduğu kimi qalsa, o boş elmdir. Onu tətbiq eləyək, onu icraiyyətə keçirsək, olduğu kimi, necə öyrənmişik ki, o cür vaqiyyət olduğu kimi biz tətbiqə keçirsək, icraiyyətə keçirsək, onda bəli, biz məntiqi insan olacaq. Yoxsa məntiqi insanlıqdan məntiq elmini bilməklə ələ gəlmir. Yaxşı, biz dedik ki, məntiq elmi nədir? Məntiq elmi insanın düzgün təfəkkürə malik olmasına, düzgün düşüncə tərzinə malik olmasına, zehnindəki məlumatları düzgün tərtib eləməyin bizə öyrədir. Demək, zehn nədir? Zehni bir hərəkət nədir insanda? İnsanın əqlinin işlətməsi nədir? İnsanın təfəkkür eləməsi nədir? İnsanın şuurla hərəkət eləməsi nədir? Zehni ilə hərəkət eləməsinin mənası nədir? Mənası bundan ibarətdir ki, insan əlindəki olan məlumatlarına məçhul olanı məlum sırasına qatır. Yəni, əlindəki məlumatlarla, məlum olmuş məlumatlarla, aydın olan məlumatlarla, dəqiq məlumatlarla buna bilinməyən, məçhul olan bir məlumatı məlum etdirir, aydınlaşdırır. Yaxşı, burada hansı mərhələlər var ki, bir dənə məçhul məlum olsun, bir məçhul məlum olsun? Burada neçə dənə proses var? Biri budur ki, insan gərək həmin o məçhulun özü ilə üzləşsin,
o problemin, o məhsulun, o bilinməyən bir şeyi özü dadsın, özü onu ilə yaxından tanış olmaq istəsin. O istək özündən gəlsin, bir. İkinci budur ki, gərək bilsin ki, bu məhsul və bilinməyən şey hansı bilinməyən növdəndir, hansı məhsulların növdəndir, bunu gələcəkdə keçəcək biz inşallah. Təsəvvürdür, təsdiqdir, bəzi bəhəslər var ki, gələcək aydır. Bunlar hamısı müqəddimi olaraq məlumatlardır. Bu bir. İkinci, sonra insan zəhnində gərək məlumatların, onda məlum olan məlumatlara doğru hərəkət eləsin və həmin məçhula münasib, çünki növünü təyin edib axı, o məçhulun növünə münasib məlumatlar ki, aydındır və dəqiqdir, onları ələ getirir və məntiq elmində dediyimiz qaydalara əsasən tərtib eləyəcək. Bu tərtib olunandan sonra istər-istəməz düzgün nəticə alınacaq. Çünki bizim qaydalarda bir istisna yoxdur ki, deyək ki, məsələn, bu qayda daimən bu cür olur, bəzi vaxtlarda bu cür olur, belə bir şeyimiz məntiq elmində yoxdur. Və son söz olaraq məntiq elminin barəsində bunu deyək ki, düzdür, elmi insana kökün, əsasın, əslin Allah verir. Amma insan özünün, əqlinin vasitəsi elmini çoxalda da bilər, necə var o cür də saxlaya bilər, azalda da bilər və əslən məhv də eləyə bilər özünün əməlləri sayəsində. Velhamdülillahi Rabbil Aləmin və sallallahu alə səyyidənə Muhammedin və alihət-tahirin.